Bazamızda manqal üçün lampalarla yanaşı, istiyə davamlı şnurlar da satışdadır. Daş manqalların səsini quraşdırmaq üçün belə lampalar var mağazamızda. Çox gözəl effekt verir, qiymət də münasibdir. Və o lampaları quraşdırmaq üçün özünün belə xüsusi istiyə davamlı şnuru olur. Bax bu gördüyünüz 100 metrə şnurlardır. Yəni kimə az lazımdırsa kəsib verə bilirik. 2 yarımlıq qalın şnurlardır. Bir də tək sim olur içərisində. İstəsəz şnuru daha da etibarlı eləmək üçün bu şnurun özü 250 dərəcə temperatura dözümlü şnurlardır. Şnuru daha etibarlı etmək üçün də belə xüsusi qoruyucular da var. Yəni hansı ki bunun içərisinə şnurun belə qoşa formada bunun içərisindən keçə bilir. Mağazamızda manqal üçün lampalar, manqal üçün aksesuarlar satışdadır. Həmçinin rus peçinə aid olan çoğun plitələr, odunluq qapılar, kürə qapıları, kamin üçün qapılar, kamin təmizlik dəstləri, süpürgə, xəkəndaz, təndir üçün süpürgə, xəkəndaz, təndir üçün şiş qapaqları, manqal və təndir üçün şişlər, həmçinin saxsı məhsullar satışdadır. Kürə peçində yemək bişirmək üçün paxlava listləri, ət bişirmək üçün listlər, təkərli səbət aksesuarı, təndir üçün belə aksesuarlar satışdadır. Kimə bu aksesuarlardan lazımdırsa, mağazamız Saray qəsəbəsində yerləşir. Aşağıda əlaqə nömrəmiz qeyd olunub. Kimə maraqlıdırsa, zəng elə və ya WhatsApp-a yazıb öz sifarişini verə bilər.